Vətən müharibəsində daha bir hərbçimizin şəhid olduğu məlum olub. Qazax rayon sakini 1995-ci ildə Ürkməzli kəndində anadan olmuş Kərimov Kamil Ələddin oğlu vətən müharibəsində Murovdağ istiqamətində qəhrəmancasına döyüşüb. Müddətdən artıq həqiqi hərbi xidmətdə olan Kərimov sonuncu dəfə ailəsi ilə müharibənin başlanmasından bir gün öncə telefonla danışıb. Həmin gündən sonra onunla bağlı heç bir məlumatı olmayan ailəsi Kamildən çox narahat idi. Bugün isə onun şəhid olduğu məlum olub. Şəhidimiz sabah Ürkməzli kənd qəbristanlığında dəfn ediləcək. Allah rəhmət eləsin.